Mən Zaqatala rayonu Suvagil kənd sakini Qaziyev Kərim Osmanoğlu. 1999-cu ildən qoyunçuluq fermer təsərrüfatı ilə məşğulam və bugünkü günü mənim öhdəmdə həmən qoyunçuluq təsərrüfatın istehsalından ötürü, heyvanlarlıq məhsulunun istehsalından ötürü hər cürə bazam var, texniki bazam var. Təsərrüfatda təkcə mənim yox və bir neçə nəfər mənimlə birgə təsərrüfatçıların malqarası vardır. 99-cu ildən bu tərəfə biz təsərrüfatı idarə etmişik və dövlətimiz üçün, xalqımız üçün məhsul istehsalı ilə məşğul olmuşuq. 2018-ci ildə Qax rayon icra hakimiyyəti bizimlə bağlanmış müqaviləni bir tərəfli qaydada pozaraq bizim öhdəmizdə olan torpaqları hansısa bir firmaya verib. Bugünkü günü bizim öhdəmizdə 1500-ə qədər qoyun keçi var, o cümlədən də bu ərazidə olan 50 qoyunçuluq təsərrüfatı üzdə qalıb. Onların qış otlaq sahələrinə gedəcək yerləri yoxdur. Bugün biz icra hakimin qabılında olduq. İcra hakimi bizə bəyan elədi ki, torpaqlar firmaya, hansısa bir şirkətə verilib və o torpaqlar bir tərəfli qaydada sizdən alınıb. İndi biz bilmirik, qışda biz heyvanı aparacaq, neyəcəyik, o heç bir bəlli deyil. Və bizim səsimizdə səs verən də yoxdur, bizə köməklik eləyən də yoxdur. Bizim orada 745 hektar qış otlaq sahəsi var idi. Torpağın hamısı örüş üçün yararlı deyil, onun 300 hektarı yararlıdır. Və 300 hektarı düzən hissəsi bugünkü günü şirkət tərəfindən alınıb. Və bizə qalan hissə dağlıq, kol-kos hissədir ki, orada da biz heyvan saxlaya bilmərik. O həmən ərazi, elə bir ərazidir ki, orada bölük alında 10-20 baş, 30 baş heyvanı saxlamaq olar. Bunlar xırda buynuzlu heyvandır. Biz qışlaq ərazisində iri buynuzlu heyvanı aparmırıq. Çünki dövlət tərəfindən bu qadağa qoyulub. Yəni, normativlərə uyğun deyil. Lakin, bugünkü günü biz heyvanımızın hara aparacağını bilmirik. Bugünkü günü müraciət etmədiyimiz yer qalmadı. Biz birinci növbədə ölkə prezidentinə, hörmətli cənab prezidentimiz İlham Əliyev cənablarına biz məktubla da müraciət eləmişik. 1275 nəfərin imzası ilə cənab prezidentin ünvanına məktub gedib. Çünki bizim son ümid yerimiz odur. Cənab prezident tərəfindən, onun dəftərxanası tərəfindən məktubun alınması barədə bizə məlumat gəlib rəsmi qaydada. Lakin hələlik heç bir tədbir görülməyib və rəsmi qaydada bizə heç bir cavab verilməyib. Mən Azərbaycan vətəndaşıyam. Bizim ölkəmizdə Sovetlər Birliyi dövründən fermer təsərrüfatları yaradılandı. İlk fermer təsərrüfatını 1988-ci ildə yaratmışam və Dağıstandan gedib qapı-qapı gəzib bir-bir heyvan alıb sürü yaratmışam. O vaxtlarda problemlərim çox idi. Nə qədər də olsa, bugünə kimi mən fermer təsərrüfatımı saxlamışam. Bu saat məndə 1500 baş heyvan var. Ajnaur qışlağında fermam da var. Ajnaur qışlağında torpağım da var. Qax rayon icra hakimiyyətindən sərəncamla alınan uzun müddətlik mənə verilən torpaqdır. Bu günləri başa düşə bilmirəm. Qax rayonun icra hakimiyyətinin sərəncamı ilə bir neçə şirkətə qışlağın torpaqlarını veriblər. Məsələni ortaya qoyublar ki, qışlağın o torpaqlarında banan əkiləcək, bilmirəm başqa nə bitkilər əkiləcək. Və bizim torpaqları bizim əlimizdən alıb şumlayırlar. Mən soruşmaq istəyirəm. Azərbaycanda olan bütün ziyalılardan və bütün fermerlərdən, bütün icra nümayəndələrindən, bütün prezident aparatından. Ölkədə insanın yaşamağı üçün birinci ət lazımdır, çörək lazımdır, buğda lazımdır. Amma bizim əlimizdən ət məhsulu istehsal edən bizim qoyunçuluq təsərrüfatımız bu gün Azərbaycana lazım olmadığını ortaya çıxaran Qax rayon icra hakimiyyətidir. Biz bu günləri Qax rayon icra hakimiyyətində olmuşuq, xeyli söhbət elədik. Axırda mən məsələ qaldırdım, dedim ki, o torpaqlar əkiləcəkdir mi?
O dedi biz sərəncamla vermişik. İki dənə şirkət var. Mən bilmərəm, mən şirkətləri tanımıram. Mən o qışlağa gec çatsam da, məndən savayı orada 50-yə yaxın qoyunçuluq təsərrüfatı var. 50-yə yaxın qoyunçuluq təsərrüfatı var. O 50-yə yaxın qoyunçuluq təsərrüfatının rəhbərləri Acnaur qışlağında olublar gecələr. Və bu traktorlar oğru kimi gecə girib oranı çumlayırlar. Qardaş, bunun icra hakimiyyəti xəbəri yoxdursa, icra hakimiyyəti bura onları göndərməyibsə, onlar necə gəlib orada oranı şumlayırlar? Bizə qaldırıb deyirlər ki, bizə göstərib veriblər şumla, şumla. Aqa, dünyada qadağandır. Qışlaq şumlana bilməz. Qışlağa qara mal girə bilməz, iri buynuzlu mal girə bilməz. Büyünləri kim gəldi, torpağı kimə istəm verirlər. Əkirlər, becərirlər, heç yerdə qeydiyyatı olmayanlar. Gəlir əldə edir. Amma qaldı ki, biz büyünlər icra hakimiyyətindən söhbət edəndə dedik ki, qardaş, bizim əlimizdən bu torpaqları alıb, kimə verirsiniz, nə üçün verirsiniz? O bizdən çoxmu xeyir gətirəcək? Azərbaycan Respublikasında ət məhsuluna ehtiyac yoxdurmu? Bu ərzaq proqramının bir hissəsi deyilmi? Yoxsa hansısa bir dünən yumurtadan çıxan şirkətin rəhbəri gəlib, kiməsə pul verəcək, qışlağa alıb şumlayacaq, orada da gəlirlər, deyəcək. Bizim torpaqlarımız qaxıcı hakimiyyətin göstərişi ilə şumlanır. Bizim büyükləri dağdan heyvan düşür. 50 min baş qoyun düşür bu dağdan. 50 min baş dağdan düşən qoyunun otlamağa gedəsi bizim atababalardan qalan torpağımız şumlanır. Biz harada qoyun otlamalıyıq? Dağdan düşən kimi onu kəsməliyik mi? Biz yun satırıq əhaliyə. Ət satırıq əhaliyə, biz qoyunçuluğu artırırıq. Ərzaq proqramında öndə gedən təsərrüfatlardan biri qoyunçuluq təsərrüfatıdır. Kimin, niyə bunların bu xoşuna gəlmir? Niyə bizim əlimizdən torpaq alıb? Bugün biz də şirkətik. Mən mağara şəxsi kəndi fermer təsərrüfatı rəhbəriyəm. 30 ildir mənim mağara kəndi fermer təsərrüfatı fəaliyyət göstərir. Mən sizə açığını deyə bilərəm ki, 92-ci ildə Şuşa qaçqınları Zaqatalaya gəlib, Turbaza'da yerləşmişdilər. 10 gündən sonra həmən Şuşa qaçqınlarına mən 150 baş qoyun kəsib hamısını payladım. Hamısını payladım. Mən xeyriyyəçiyəm. Niyə mənim əlimdən torpaqlar alınıb, hansısa bir şirkətə verilməlidir, o sabahları alınıb bir banan əkəcək, fındıq əkəcək, nə əkəcək? Bu adam Azərbaycanda xalqa lazım olan ilk ət məhsulunu məhv edib yerinə banan əkdi, bax. Hansı dövlət məmurunun ağlındadır bu? Mən inanmıram, mənim prezidentim belə göstərişi qaxıcı hakimiyyətinə versin və yaxud da ki, hansısa bir dövlət rəhbərinə belə versin. Mən prezidentimlə bunu gözləmirəm. Allaha şükür, artıq biz bu günləri zəqatalar, fermerləri 1200 nəfərdən yuxarı imza ilə prezidentə məktub yazmışıq. İndi biz gözləyirik, bizi qoruyan prezidentimiz bizim məktubumuza necə cavab verəcək? Televizorda prezident hər daim deyir ki, biz Azərbaycan xalqına xidmət edirik, Azərbaycan vətəndaşına xidmət edirik. İndi bizim məsələmiz həll olunsa, biz doğrudan da biləcəyik ki, bizim prezidentimiz Azərbaycan dövlətinin Azərbaycan xalqına xidmət göstərirlər deyə. Mən büyünləri icra hakimiyyətinə dedim ki, qardaş, biz büyünləri 1500 baş qoyun saxlayıramsa, sabah onu 2500 başa, 3500-ə qaldıracağım. O mənə qayıdıb deyir ki, nəyə lazımdır sənə o qədər heyvan? Necə yəni nəyə lazımdır? Mən Azərbaycan xalqı üçün, Azərbaycan dövləti üçün çalışmışam, indən sonra çalışacağam. Yenə bu mikrofonda sizin çəkilişinizdə mən deyirəm, bizim qışlağımızda heç bir şirkət girə bilməz. Buna günə kimi nə şumlayıblarsa onu da saxlasınlar, bizdən başqa şey gəlir. Sabahları bizim çobanlarla, bizim rəhbərlərlə, qoyunçuluq təsərrüfatı rəhbərləri ilə arada bir çaxnaşma bax versə, qan axıdılsa, kim ona cavab verəcək? Mirzəyev, Oruc Nəzirovlu. İndiyə qədər 120 mindən artıq məbləğdə kredit götürmüşəm və çox çətinliklə bu kreditləri ödəyib, fermer təsərrüfatını bu səviyyəyə çatdırmışam. Hazırda rentabellə işləyən təsərrüfatı qoyun dağdan enifdi aşağı. İndi qışlağa aparmaq istəyirəm, baxıram qışlağı şum eləyiblər. Öz də elə şumluyublar ki, burada ortadan şumluyublar sahənin, mənim sahəmin. Dağ hissəsi qalıbdır, şumlanmayan. Bir də şoranlıq hissəsi.
İndi də mənə icra Qax rayon icra başçısı deyir ki, biz sizə şərait yaratmışıq. Gedin o əkin sahəsindən yuxarıda qalan, dağda qalan hissədə qoyun saxlayın. Orada ümumiyyətlə qoyun saxlama mümkün deyil. Çünki orada kol-kosluq, daşlıq, ot ümumiyyətlə yoxdur orada. Öz də o yer ceyranlar üçün saxlanan yer idi. Bilmirəm bu qoruq sahəsini bizdən o əvvəlləri biz orada xəsillik əkəndə 3%-ə qədər imkan vermişdilər. Biz 3% də əkmirdik. 1% yarım, 2% əkirdik oranı. Ancaq necə oldusa, indi o ceyranlar da yaddan çıxdı, nə də yaddan çıxdı, orada qoruq ərazisi olmağa da yaddan çıxdı, o sahəni çeviriblər. Deyilən təsərrüfatın yaradılmasında 70 min xırda boynuzlu heyvan dövriyyədən çıxacaqdır. Yəni mən o heyvanı dağdan düşürmüşəm yerə, bu düzən sahəyə. Burada çaylaqda ot yoxdur, bu heyvan hara getməlidir ki, qışlağı da yoxdur. Məcburam bu heyvanı ya satmağa, ya da kəsməyə. İcra başçısı deyir ki, bu sahə verilibdir hansısa şirkətə. Bu şirkətin ya adı bilinmir, ya sahibi bilinmir. Təyinatı da dəyişilməyib bu torpağın. Mən bilmərəm, 3 sotuq uşağa nə götürməkdən ötəri, torpaq sahəsi götürməkdən ötəri. 8 ildir Yeni Suvagil kəndində torpağın təyinatını dəyişə bilmirlər. 8 ildir. 3 sotuq yerin təyinatını dəyişmək mümkün deyil icra başçısı səviyyəsində. Necə oldu ki, bir ayın içində təyinat da dəyişilir, nə də verilir. Biz yenə prezidentdən cavab gözləyirik. Biz prezidentə müraciət eləmişik, hələ cavab almamışıq. Ümumi şöbədən bizə məktubun alınması barəsində qəbz arayış göndəriblər, ancaq məktuba cavab yoxdur. İsvəli Məhərrəmoğlu. Mən uzun müddətli fermer təsərrüfatından məşğulam. Bakıda yaşayırdım və orada bu təsərrüfata görə işimi gücümü atdım, gəldim ki, Prezidentin dəstək verdiyinə görə qoyunçuluq təsərrüfatıyla məşğul oluram və yaxşı cins heyvanlar yetişdirirəm. Bu zonada hamı bu cins qoçları məndən alır. Mən o öz işimdən fəxr edirəm. Ancaq axırı vaxtı bu Hacı Norqış dağını bizə çatan məlumatlara görə indi yoldaşlar demədi. Ancaq mən deyirəm ki, bizə çatan məlumatlara görə güya satıblar. Kimə satıblar, neçəyə satıblar bizim işimiz deyil. Ancaq ki, bizim qışlaqlar əldən gedir. Bugün yığışmışıq 30 nəfər fermer, təsərrüfat rəhbərləri getmişik icra başçısının yanına. İcra başçısı bizi qane edici bir söz demir. Nə bilim, dağdan, bağdan danışdı, bizə təmin eləyəsi söz demədi. Biz də ondan narazı qaldıq və axırda soruşduq ki, ay icra başçısı, bu əkiləcəkmi bu qışdaq, yoxsa əkilməyək, deyir əkiləcək. Bizə də deyir, siz o dağlara indiyənə kimi nə kev çəkibsiz, bəsinizdir, qoyunu düzə buraxırdınız, çobağa sökərib, kev eləyirdiniz, deyir. Əgər kevdirsə də, bu hamı məşğul olan bu ən çətin sahədir, hamı məşğul olar bu işlə. Bu çox şərəfli, özü də çox mürəkkəb bir məsuliyyətli bir işdir. İndi icra başçısı elə deyəndə biz ondan daha onun yanına getməyəcəyik. Biz imza ilə ondan sonra biz müraciət eləmişik devlət başçısına ki, bizi məsələ bizim işimizə bax, ondan da hələ bir səs çıxmayıb, çox ümid edirdik. Ancaq Nazirlər Kabinetinə, ondan ekologiya, ondan daşınmaz əmlaka, hamısına biz teleqrama vurmuşuq, məktub göndərmişik, heç bir nəticə yoxdur. Biz bilmirik, hara çıxaq, nə ayıraq, kim nə deyək, yenə ümidimiz prezidentədir. Biz istəyirik onunla görüşək, dərdimizi deyək. Xahiş eləyirəm, bu veriliş vasitəsi ilə biz bəlkə də prezident bizi eşitdi, bizi qəbul eləsin və dərdimizi deyək, torpağın statusu dəyişilməyib, həm də təyinatı dəyişilməyib, bu qışdaq da orada elə
bitkilər var ki, o bir dəfə əkilsə, özü də dərin əkirlər 30-40 sm. O bir dəfə ömürü bəlkə də oradan o bitkilər çıxmaya. Flora, fauna təmiz ləğv olur. Əvvəl bizə deyirdilər ki, ora inək olmaz, biz aparmırdıq. Ondan sonra atı bağlayın, aparmırdıq. Ancaq indi o 30-40 sm dərinlikdə əkirlərsə də biz təbiəti gələcək nəsillərə qoruyası döyülürmü? Gələcək nəsillər də təmiz havada yaşayası döyülmü? Ceyranı gölərsi döyülmü? Qoruqdur ora. Biz o axır vaxtı görürsünüz ki, göydən yağış palçıq yağır. Bu nə deməkdir? Deməli, o toz qalxır, buxarlanır, o da bizim başımıza palçıq dökülür. Biz incənə kimi siz görmüşsünüz bu ilə kimi palçıq yağdığını. Biz görməmişdik, qardaş. İndi bizim durumumuz, bizim vəziyyətimiz çox pisdir, gərgindir. Biz kömək istəyirik. Prezidentdən kömək istəyirik.